Bugün demək olar təlimin sonuncu günüdür. Taktiki fəaliyyətlər icra olunacaq. Türkiyə və Azərbaycan qardaş dövlətlərinin birgə təşkil etdiyi taktiki tankların, hava hücumundan müdafiə qüvvələrinin və digər şəxsiyyətin fəaliyyətləri icra olunacaq. Ruh yüksəkliyi ilə bərabər şəxsiyyət çox professional bir şəkildə nümayiş göstərirlər. Bax, 11 gündür artıq buradasınız və bugün sonuncu ən əsas gündür. Sizin konkret vəzifəniz nədən ibarət olacaq? Tank bölü komandiriyəm mən. Hal-hazırda mənim, yəni Azərbaycan Respublikasının tankların fəaliyyəti icra olunacaq. Onları idarə etməyəm. Və Azərbaycana məxsus hansı tank meydanda olacaq poligonda? T-90 tankları. Bu tankların xarakteristikasını ala bilərik, yəni nədir bunun, bu tankların üstünlüyü? Bu tankların üstünlüyü əsasən çətin şəraitdə ərazidən keçmə, taktiki texniki xüsusiyyətlərə nəzər salsaq, onun idarə olunan raketləri və bir çox mərmi növlərindən atəş xüsusiyyətləri, sualtı keçidini təmin etmək üçün qurğular və s. çox əlverişli texnikaya malikdir.